Yaşıllıq, gözəllik hardadır? Vətənin Füzulidə. Füzulimiz var olsun. Hər yan yaşıllaşır, gözəlləşir, gül, çiçək. Körpülər dikilir təzə Füzulinin girişində. Bu da bizim rayonumuz. Füzulimiz. Bütün Füzulilər baxsın. Bütün Qarabağlılar baxsın. Baxsın ki, gözəl torpaqlarımız artıq özümüzdədir. Zahir kişi, nə tədir özü? Nədir, nədir? Yaxşı olun. Ağaclarımız çiçək açıb. Bura Füzulinin kuruqdan girsə, pendir zavodun kuruquna körpünü keçdim, bura kuruqdur. Pendir zavodun kuruqa körpü də yeni körpü, bax burada salırlar, dikirlər. Yeni körpülərimiz olacaq. İnşallah. Ağaclarımız qəşəng çiçək açıb. Rayonumuzda. Ay bir dava yerlere gedebileydim. Mahaldaki hal yadıma düşübdür. Az qala unudam kənd həyatını. Elim obam yurdum yada düşübdür. Əziz dostum bu yerleri gəz dolan. Ay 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 aman ay aman. Aziz dost, bu yerler gez dolan, gül bitiren gül saldı o yerler. İstersen özürle getir lokmanı, dertlerin devası bizim elde. Ay aman ay aman, ellem ayda deyem alay. Ser ser Füzulidə okumağa değer. Sabah seyir olsun. Necə söz, nə var, nə yox. Allah hər bir üzünüzü alın, sağ olasın. Bütün Facebook, bütün Instagram qoşulan dostlarımız var olsun. Tanıyanlar baxsın Füzuliyə. Yəni, hərdən internet tutur, hərdən tutmur. Füzulinin ağzı belə girişidir. Körpülərimiz dikilir. Hal-hazırda demək olar ki, pendir zavodu kuruqundan bax oradan böyük asıb qəlbi körpü salınacaq. Quru çaydakı maşallah o qədər yüksək gəlir ki, bir dəqiqə su aşağıdan biraz uzaqdır, biraz piyada getmək olur. Hal-hazırda bax. Bura rayonumuz, Füzulimiz.
Hə, mən biraz tez çıxıram. Yəni səhər-səhər çəkiş edirəm ki, baxasınız, əziz dostlar. Kim yatıb, kim oyaqdı? Yəqin ki, yatanda durub baxacaq aramız. Bir daha sabahlarınız xeyirli yatsın. İşləriniz uğurlu olsun. Hər bir hamınızın sağ olsun. Uzağını qalıbdır səndən ötü. Qürbətə dönüb dünya yüzəlim mənim. Közərib ağzımda dil səndən ötürü dolanım başlam Füzulüm mənim Orda əsarətdə dağlar qalıbdır Yolları qolları bağlar qalıbdır Orda zabu səngə haqlar qalıbdır Dolanım başına Füzulüm mənim Seylədim qəbrinin doğmanın yadın Azalsın qəlbimin qəm kədər odu Ruhi ilə öpüşün Seyid Əşrəfin dolanın başına Füzulüm mənim Öpüşmə demə, daha iyi İnşallah tezliklə bütün Baxanlar baxsınlar Allahın köməyində Xəqanım əlim də burada bizim müdürümüzdür Allah mübarək eləsin Yol işinə bir kişi baxır Bütün dostları salamlayırıq Allah köməyiniz olsun Vay, yoruqlar deyil. Bəli, bəli. Ay, nə qədər dərinlikdədir bura, Xəqan. Amma hava soyuqdur da. Ağacları mən göstərdim də sizlərə. Baxanlar baxdı. Ağaclar görsün necə çiçək açıb. Bu köhnə ağaclarımızdır. Qoz ağacıdır, bax o ağac, qoz ağacıdır, bax Kəsilir, sonradan yenə yerindən çıxır Ha, burada Çək görsün necə Yaşıllıqdır İnşallah Hamısı qaydasına düşəcək Allahın köməyində Təşkilat müəllim, nə tərsən, nə var, nə yox Ha, gözəl kişi. Adil, necəsən, Adil, nə var, nə yox? Hə, Füzulidə ay, təşkilat mənim, rayonu, bax bura, bax bura rayonumuzuz. Pendir zavodun kurukudur. Pendir zavodun kurukudur, bax ora, körpü tikilir, bax oradan. Bax, buradan da gəlib gedir, bax, bu yol. Bu yol buradan gedir dədəliyə, bax, qabağa, qarşı rayonun sentrində. Qədərli fırtına Qabalıba yollar çəkilir bir ucda Zəfər yolu, Zəfər Şuşa yolu ayrıdır, Zəfər yolu ayrıdır Hə, salamat olun, biz qarşıya gedirik Ona görə də bizi bağışlayın Qarşıda vaxt olar çəkərəm Rayonu Gedəyim